Hörmətli izleyicilər, zəhmətkeşlərimiz bəzən hökumətdən radikal addımlar tələb eləyirlər, lakin nəzərə almalıyıq ki, səbrlə halva bişir. Səbr eləyən derviş Murad Ermiş. Bizim uzun illər süren işğal dövründə dünyada müsbət imicdə qalmağımızın, həmsinin son 3 ildə Ermənlilərin bütün təbliğat və propaganda larının hayküyünün effekt verməməsinin bir səbəbi haqlı olmağımızdırsa, ikinci səbəbi düşmənə boş yerə arqument verməməyimizdir. Məsələn biz heç vaxt terrora əratmadıq, cürbəcür axmaq Nemesis qisas proqramları eyləniləmədik. İrəvanda metro, İcavan yolunda avtobus partlatmadıq. İmkanımız yox idimi? Var idi. Döüş günlərində rəmenlər ağlısızcasına Gəncəni, Bərdənə vururdular. Onlarla din sağın qətli yetirildi. Bizisə yaşayış məntəqələrinin artışa tutmadıq. Bunun hamısı dünya iqtisadiyyatına təsir eləyir. Haqlı olduğun yerdə haqsız durumuna düşməmək bu çox vacib eyni zamanda çətin vəzifədir. Terror, silahsız insan öldürmək, başqasının nevinə göz dikmək və s. bunlar hamısı dünyanın qiymətləndirilməsinə təsir edən hallardır. İcid basdığını kəsməz. Bu bizim ata sözümüzdür və atalarımız bu qənaətə elə belə boşa gəlməyiblər. Kim deyir ki, həyasızlığın da həddi olur? Xeyr. Bu kainat qədər sonsuzdur. Necə ki milyon illik yol gedərsən, kainatın sonuna çıxa bilməzsən. Eləcə də milyon illik yaşasan, insan həyasızlığının zirvəsini və ya dibini görməzsən. İnsan alçaqlığı Mariana çöküklüyündən də aşağılara enə bilər. Bax budur, 7 rayonumuzu, Mine yaxın şəhər qəsəbə kəndimizi yer üzündən silən, nəinki yaşanılması mümkün olmayan əraziyə çevirən, hətta xarabalıqlarının təmizlənməsini zəruri eliyərək bizə iş artdıran ermənilər ölkəmizi məhkəməyə verib. İkinci Dünya müharibəsində Almanlar Belarusun Xatın adlı bir kəndini yandırmışdılar. Sovet təbliğatı 45 il beynimizi azğın faşistlər Xatın kəndini yer üzündən siliblər deyə xarab elədi. Ermənilər də Qarabağ məhəlləndə Mine yaxın Xatın təşkil ediliblər və buna görə cavab verəcəklərini düşünürlər. Əslində o şəhər və kəndlərin yeri işğal edildikdən azad olunduqdan sonra hər cür lazimi sənədləri toplayaraq Erməni qəsimkarları Beynəlxalq Arbitraj Məhkəməsinə verməli və azı 100 milyard dollar həcmində təzminat tələb eləməliyi. Ermənistan özünü ayrı-ayrı hərraclarda 3 dəfə satışa çıxarsa da, o cəriməni ödəyib qurtara bilməz. Amma biz hələ beynaxaq məhkəməyə müraciət eləməmişik. Necə deyirlər, bu hüququ özümüzdə saxlayırıq. Xarabalıqların şəklini isə dronla, nixonla, smartfonla çəkən strukturlar vardı. Gümancə bir gün ortuya məhkəmə iddiası çıxacaq. Ermənistan videonun əvvəlində bəhs elədiyim insani xislətlə götürüb bizi BMT-nin Haqqadaqı Beynəlxalq Məhkəməsinə verib və təşkilatın nizamnaməsinin 41-ci maddəsinə istinad edib. O müddiə belədir: irqi ayrı-seçkiliyin bütün formalarının ləğvi haqqında Beynəlxalq Konvensiyada təsbit olunmuş hüquqları qorumaq və müdafiə etmək. Bəli, düz oxudunuz, irqi ayrı-seçkilik. Bu hardan çıxdı? Bu nə deməkdir? Sualın cavabı yenə də videonun əvvəlindəki cümlədədir. Bu həyəsizlikdən başqa bir şey deyil. Məlum olduğu kimi dünyada 3 irq var: neqroid, avropoid, mongoloid. İndermənlər özlərini nə hesab eləyirlər? Bizi nə hesab eləyirlər? Biz monqoloidik, özləri avropoid, qafqazoid. Allah işlərini avand eləməsin. Bir gözləyə baxsınlar, görsünlər özləri nəyə oxşuyur. Biz kimə oxşuyuruq? Əslində isə sifətlə biz və ermənlər bir-birimizə çox bənzəyirik. Necə ki, biz razlaşanda nigerlərlə, niheriyalları fərqləndirə bilmirik. Dünyanın başqa yerlərində də yanaşı durmuş Azərbaycanlını, ermənnini, hətta gürcünü bir-birindən ayıra bilmirlər. Bu xüsusdə bir lətifə də var. Moskvada Azərbaycanlı, Gürcü və Erməni otelin liftinə minirlər. Bu vaxt liftə 2 Yapon da olur. Qafqazlılar düşüb gedəndən sonra Yaponun biri o birinə deyir ki, bu ruslar bir-birindən necə də oxşuyurlar. İnkişaf baxçı, Ermənilər bizi irqi ayrılı seçciyikdə suçluyor və baramızda müvəqqəti tədbirlər görülməsini tələb eləyirlər. Onlar məsələyə ona görə ikcilikdən girirlər ki, Avropalıların bu məsələdə həssas olduqlarını bilirlər. Avropa ikciliyə qarşıdır prinsipçə. Görün neçə yüz ildir ki, Avropa özü öz daxilindəki iqçiliklə mübarizə aparır. Hələ ortuya bir banan salxımı qoya bilməyib. Əvvəllər futbol maçlarından öncə komandaların kapitanları meydan sıya iqçiliyə yox, transparanları ilə çıxırdılar. Həm el olurdu ki, oyunun ortasındadır. Rəqib komandanın qapısına tribundan banan atır, qışqırırlar, "Hey meymun balası, sən bu bananı tut, topla işin olmasın." O da ağlayırdı. Ərcənd acığa bananı basıb yeyənlər də olurdu. Bu məsələ hələ də aktualdır. Bizdə qara dərilərə, gözləri bir balaca qıyq olan xalqların övladlarının olan xoş münasibət dünyanın heç yerində yoxdur. Talentlığının nə demək olduğunu bilməyən gədelərin şit zəravadları sayılmır. Uşaqdılar, qammıllar. Ermənlər deyir ki, Azərbaycanlılar ixiliyir. Bizim yaşadığımız yerdən zorla deportasiya edirlər. Bu boyda haqq hesab olub 23 saatlıq qanlı döyüş bitəndən sonra bir mülk Ermənliyə bir şabalax dəyməyib, görün nələr deyir, yazır, haralara müraciət eləyirlər. Bu gün sabah onlar kilsələrə yığılıb cütləvi şəkildə uca yaradana da müraciət eləyəcəklər. O da öz böyüklüyünü göstərədiyi ki, buradan yaxşı heçmirəm. Gedin Ağdamdan Füzuli'dən görüntülü yığın, danışaq. Orda şəbəkə yaxşı tutur. Yenə Rusiyanın informasiya mənbərlərinə inansaq, keçmişdəki Qarabağdan Ermənistanə 42 minlərdən çox adam köçüb. Bunun nə dərəcədə dəqiq olub olmadığını deyə bilmərik, amma bu bir faktdır ki, onlar kütləvi şəkildə Ermənistanə köçürlər. Səbəbləri müxtəlifdir. Biri Siz Azərbaycanlı Türklərə qarşı heyvani nifrətinə görə tərk edir, digərləri törətdikləri cinayətlərə görə cəzaalandırılacaqlarından ehtiyat edir, başqa birilər isə fürsətdən istifadə edib qaçqın statusu olaraq daha firavan ölkələrə köçməyi planlaşdırırlar. Əslində onların buralarda qalmaq qalmaması qəti yəni bizim problemimiz deyil. Dəfələrlə deyilib ki, Azərbaycanın qanunlarını qəbul edənlər burada qalıb əvvəlkindən də rahat və firavan yaşaya bilərlər. Düzdür, bir çox dövlətlər, xüsusən də ermənləri himayə edənlər bütün bunlardan uzağa gedən nəticələr çıxarmağa çalışırlar, güya rəsmi Bakının öz ərazisində ermənlərə qarşı etnik təmizləmə siyasətində iştirak keçirdiklərini iddia edirlər. Ermənlər özləri də bu xordan kənarda durmur, hətta onun başında dayanırlar, amma qəti faydası yoxdur, blokada oyunu kimi. Bundan da bir nəticə azlıq əziz ərmənilərim bu dəfədə yalan danışması hamıya bəlli olacaq Mona görə də Azərbaycandan köçən ermənlər daha çox Nikol Paşinyanın və o cümlədən də ermənlərin problemidir. Nikol onları İrəvana buraxmaq istəmir. Ehtiyat eliyirik ki, revanşist Qarabağ siyasi klanı ilə buradan Ermənistan'a köçmüş Dağlı Qarabağ ermənləri birləşə bilərlər. O ki, qaldı Ermənistan ermənləri ilə keçmiş Dağlı Qarabağ ermənlərinə onlar arasında həmişə ziddiyyət olub. Son illərə də Ermənistan ermənləri deyirlər ki, Dağlı Qarabağ ermənləri təkcə Qarabağı yox, Ermənistanın xüsusən də İrəvanın özünü də zəbd ediliblər. Düzdür. Ermən ideoloqları tamamilə başqa şey deyir. Onlar iddia edirlər ki, Türklərlən bir əsirlik qarşıdurma, o cümlədən 30 illik Qarabağ problemi Güyər Ermənləri bir millət kimi birləşdirirdi. Belə demi? Bizə də gəlir ki, bu sualın cavabı hələ qarşıdadır, çünki istinad edicilər Ermənistan erməniləri ilə dalı Qaraqabğ erməniləri arasında əməlli başı ziddiyyət yaransın. Ötən həftələrdə baş nazir Nikol Paşinyan bəyan etmişdi ki, güya onun göstərişi ilə 41 min nəfər üçün yer hazırlanıb, amma 10 minlərlənin adamın sosial problemlərini həll etmək əl elə etsən bir məsələ deyil, xüsusən də Ermənistan kimi kasıb bir ölkə üçün. Bəş proseslərin sonu necə görünür? Rusiya prosesləri sakitcə seyir eləməkdədir. Onunla keçmiş müttəfiqə arasında çat böyüməkdədir. Bu günlərdə Ermənistanda Beynəlxalq məhkəmənin Roma statusu haqqında qanun layihəsinin ratifikasiya yolunduğu bildirildi. Əlbəttə Rusiya prezidenti yaxın zamanlarda İravana səfərə hazırlaşmır, amma Paşinyan onu bundan ümumiyyətlə məhrum elədi. Üstəgəl Ermənistanda Amerikanın və Fransanın təsiri durmadan artır. Bugünədə Amerikanın çabaları sängimək bilmir. Vaşinqton Qarabağdakı proseslərə nəzarət etmək üçün beynəlxalq missiya yaratmağa çağırır. Bakı keçmiş Dağlı Qarabağa BMT müşahidəçilərini buraxmağa hazırdı, amma bizə gəlir ki, bu unsuz keçiriləcək. Burada ermənilərə necə deyirlər, gözün üstə qaşın var deyən yoxdur, onlar seçimi özləri eləyirlər. Həm də çox yaşlılardır ki, Amerika, Fransa və yaxud da BMT eyni narahatlığı 30-40 il bundan əvvəl Azərbaycanlılar Ermənistanla və Qarabağdan kütləvi şəkildə qovlanda keçirəydilər. Amma onlar bunu etmədilər. Hətta BMT baş şəratiblərindən biri Azərbaycana gəlib burada Qarabağın Azərbaycanlı qaçqınlarının vəziyyətini öz gözləri ilə görmüşdü, amma nə sə dəyişdimi? Təəssüf odur ki, oyun çıxarmağa dəyməz. Bir daha deyirəm ki, burada sadə Ermənlilərə gözün üstə qaşın var deyən yoxdur. Üstəgəl Amerikanın, Fransanın yalançı vurğunluqmalarının da heç bir nəticəsi olmayacaq. Ona görə ki, bu bölgədə hələc Rusiyasız heç bir beynəlxalq mexanizm işləyə bilməz. Hal bu çarçaq Mivi də başa çatdı və marionet rejim özünü buraxdı. Bu qərardan sonra belə İrəvanda yer yenidən oynamadı. Yəni 200 illik nağıllar bitdi, ikinci Erməni dövləti ideyası uçuldu, lakin Ermənistanın xalqı ayağa qalxmadı. Hətta bu da onları tərbətmədi. O alda revanşistlər nəyə ümid bəsləyir? Elə bilirlər ki, paşın yengəsə Rusiya xanqənənlində yenidən onlar üçün separatçıların rejimini bərpa eləyəcək. Absurddur. Ona qədər Zirvandə mirs etkilərinin nəticələri artıq müəyyən təsəvvürlər yaratmışdı. Söhbət cəmiyyətinin yorulması etinasız olmasından gedir. Haqq münaqişələrdən, Ermənəvcilərin tabutlarını qarşılamaqdan, özlərinə aid olmayan torbaqlarda qan tökülməsindən cana doyublar və onu da dərk edir, illər keçdi, alternativ yoxdur. Paşinyan yaxşı deyil, amma onun opponentləri ondan da bətərdir. Bu mənada Qarabağdan Erməni köçü, Artsaxın bitməsi İrəvan çüsələrində xalsız səbəb olmur. İndi isə növbədə sülh imzalamaqdır. Əgər Paşinyan bunu etməsə Ermənistan üçün yaxşı olmayacaq. Axı, Qarabağ problemi yoxdursa, niyə də Bakı ilə İrəvan arasında sülh müqaviləsi olmasın? Erməni xalqı da məsb buna hazırdır. Malda